dəhşətli terror hadisəsi ilə başladı. Azərbaycan Dövlət Neft Akademiyasında iki avtomatlı şəxs binaya daxil olaraq qarşısına çıxanlara atəş açmağa başlayıb. Bax bugün torpaq olub, soyuq mərmər daş üzərində əbədiləşib baxırlar sonsuz səmaya. Oyun tamamlanan o gün, gələcək arzular tuş gəlib tətik çəkilib. Arzular ovucuda sıxılan bir yumruq açılıb, beş parmaq olub. Zonan tutunub bək-bək həyata, gənc xəyallar qarmaq olub. Yaşama istəyi olan, bütün 21-i sadəcə bir an. Mən yaşamaqdan yoruluram, sonuna mı gəlib həyatım? Zor gəlir nəfəs mən, gözlərim əbədi yummaq qorxusuyla boğuram. Həyatım sanki bir günlük kömür, ölüm gözümün önündə. Dönmədən durmur dünya, saniyələrdən geriyə qalıram. Xəyallarım səmada, sonsuz mavi və qaranlıq rüya. Gedirəm sonuna doğru, çatan hər saniyələr özümdən tanıram. Özümdən tanıram. Anam deyir, balam çox savadlı, təhsil alır, gələcək parlaq çalışır, heyran oluram. Analar, atalar, qardaşlar, bacılar, oyun bitir, mən qurban oluram. Ölüm bu qədər asan olmamalı, sonumuz bu qədər bəsit olmamalı. 30 aprel bitən bir ömürlük dərs, bağlanan bütün kitablar bu qədər tecəmi, on günə unutulmamalı. Yenə qəlbim yeni bir yasta, mən də bu günə yazacağım dastan. 30 aprel ruhsuz canlar, unutqan xalqın beyinsiz başlar. Çiçəkli gələcəyə qaçan addımlar, kör gülləyə tuş gələn arzular. Mərd olan sevgilər gözü yaşlı analar, gül dəstələri ilə xatırlanar. Kimsə küçələrdə qan axtarır, kimlərsə gizlənir qorxudan. Tanımadığımız canlara ağladıq, kimi uzaq qaldı insanlıqdan. Kimi göz yaşları ilə dua etdi, kiminin sevgisi qurban getdi. Kimisi tək oğlunu itirdi, kiminin təhsili vaxtsız bitdi. Bəs biz neylədik onlar qanlarında boğularkən? Hər açılan kör mərmidən bir günahsız can vurularkən, yoğrularkən xəmiri bu millətin, su əvəzinə qan qatılıb mı? Görəsən bu bivec gəncliyin vicdanı haçansa oyanlayacaq mı? Sovrularkən ah fəryadlar, səmalara çökəncə buludlar. Sizə insan demək çox çətindir, gülüb əylənən insancıqlar. Əlimdə bir silah olsa əgər, bivec gənclər tək hədəfim olar. Bilin ki siz yaşayan ölülər, ayağım atda çox vicdan var. Mavi səma bulanır alqana, ağlama anına olar ağlama. Ayazın yazdığı son məktubu, bir də yada salıb ürəyini dağlama. Mavi səma bulanır alqana, ağlama anına olar ağlama. Ayazın yazdığı son məktubu, bir də yada salıb ürəyini dağlama. 30 aprel qara yazılar günü, qan göz yaşı böyüyəcılar günü. Bir günlərə dəymədi bir başa, boş illədi bəlkə də yaddaşa. Ki yuxudan oyana bu millət, sizi aparıb haralara qəflət. Kim dostunu verdi, kim oğlunu, biz bilmirik yalanı və doğrunu. Göz yaşı qana qarışır, nə qədər qan yaddaşını unutmağa alışır millət. Kimi oğlun ölümünə ağlayır, kimi göz bağlayır, buna bu nəcür dəhşət. Mavi səma bulanır alqanı, ağlama anına olar ağlama. Ayazan yazdığı son məktubu, bir də yada salıb ürəyini dağlama. Yumruğu bir nöqtəyə sən bu gün, odur sabah bəlkə də sən xalq. Ola bilir darmadağın bir hissə, əgər olmasa birlik qəlbinizdə hey bu. Yumruğu bir nöqtəyə sən bu gün, odur sabah bəlkə də sən xalq. Ola bilir darmadağın, əgər olmasa birlik qəlbinizdə hey. Şəhər təcili tibbi yardım stasiyasından daxil olan məlumata görə isə insident zamanı ən azı 15 nəfər yaralanıb. Son məlumatlara görə terrorçuların zərərsizləşdirilməsi ilə bağlı aparılan əməliyyatlar başa çatdırılıb və onlar zərərsizləşdirilib.